Azərbaycanda keçiriləcək COP29 tədbiri ilə bağlı Bakı stadionunda 56 yeni kafe, restoran qurulub. Bunların 30-dan çoxu kofe shop və qida satış nöqtələridir. Həmçinin iki böyük restoran fəaliyyət göstərəcək ki, bunlardan birində milli, digərində isə dünya mətbəxinin təamları təqdim olunacaq. Kafe və restoranlar zonalar üzrə paylanılıb. Orta hesabla bir saat ərzində 6000-dən çox qonağa xidmət etmək mümkün olacaq. Burada təxminən 1200-dən çox əməkdaş çalışır. Ölkəmizə gələn qonaqların, eləcə də personalın mütəmadi qidalanmasını təmin etmək məqsədilə Bakı stadionunun mavi zonasında 3 yeni mətbəx yaradılıb. Bu mətbəxlərin hər biri 24 saat fəaliyyət göstərir. Qida ilə təməsdə olan əməkdaşlarımızın hamısı tibbi müayinələrdən keçirilib, hamısının tibbi analizləri verilib, tam yararlı şəraitdə bizim bu HAF standartlarına uyğun qurduğumuz mətbəxdə aşbaz komandamız və qida komandamız fəaliyyət göstərəcək. Maraqlı nüanslardan biri də COP29 məkanında fəaliyyət göstərəcək İAŞ xidmətlərinin dayanıqlılıq prinsipləri əsasında təşkil olunmasıdır. Yəni menyu təqdimatında QR kodlardan istifadə ediləcək ki, bununla da kağızdan istifadənin qarşısını almaq mümkün olacaq. Həmçinin restoranlarda yaranan qida tullantıları yenidən emal olunacaq. Belə bir böyük beynəlxalq tədbirdə qida tullantılarının yenidən emalı istifadə olunacaq tədbirin formatına uyğun. Biz turlantıları çeşidləyirik. Ümumiyyətlə, ümumi turlantılar, qida turlantıları, qablaşmaların turlantıları, şüşə və digər əşyaların, ümumi əşyaların turlantısı. Qida turlantılarından biz gətirdiyimiz xüsusi avadanlıqlarla 24 saat ərzində yenidən təkrar emala veririk. Və onlardan aldığımız gübrələri baş abadlığa təhvil veririk və onlar da artıq parkların salınması və digərlərdə istifadə edir. Qeyd edək ki, satış nöqtələrində, restoran və kafelərdə qida ödənişli olacaq. COP29 əməliyyat şirkətinin əməkdaşları və könüllülər pulsuz xidmətdən yararlana biləcəklər. Həmçinin xaricdən idxal olunan malların daşınması zamanı məsafə uzaq olduğuna görə karbon izinin azaldılması məqsədi ilə COP29 tədbiri zamanı əsasən yerli məhsullara üstünlük veriləcək.